إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كتاب الله، وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، وكل محدثة بدعة، وكل بدعة ضلالة، وكل ضلالة في النار. أعاذنا الله وإياكم من شر الفتنة وشر الضلالة وشر النار. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. Möhtərəm müsəlmanlar, bugün də yenə mənhəc silsiləvi mənhəc dərsləri olan dərslərimizə davam edəcəyik. Hansı ki biz bu dərslərimizi Abdüssəlam fadilətli şeyx Abdüssəlam İbn Bərcis Əli Abdülkərim Rahiməhullahın kitabından, o kitabı ki Usulü Dəvəti Sələfiyyə, Sələfi dəvətinin əsasları kitabından götürürük. Bugün də götürəcəyimiz əsas 7-ci əsasdır ki, və şeyx deyir ki, Əl-Aslu Səbi' 7-ci əsas Əl-İbtiadu Anil-Hizbiyyət Vəl-Cəmaatil-İsləmiyyəti Sirriyyə. Gizli İslami cəmaatlardan, hizbilərdən, qruplaşmalardan, gizli topluluqlardan, hizbi topluluqlarından, hizbi dəstələrindən uzaq olmaq barəsində. Demək, sonra şeyx deyir ki, bugünümüzdə biz görürük və şahidi oluruq ki, bəzi cəmaatlar, bəzi topluluqlar, bəzi dəstələr var ki, onlar şəri, əsl müsəlman topluluğundan bölünüb, parçalanıb uzaqdadırlar. O da nəyə görədir? O da onların özlərinin həmən İslam topluluğundan fərqli olaraq başqa düşüncə, başqa fikir və başqa nizam intizamlarına görədir. Yəni, müsəlman topluluğunun düşüncəsindən qeyri bir düşüncə sahibləri olduqlarına görə onlar müsəlman topluluğundan uzağa düşürlər. Və bütün bu dəstələr, deyir şeyx, bir hədəf üzərində cəm olunur amma. Bütün bu dəstələr, topluluqlar, onlar özü ayrı-ayrılığında bir-birlərinə zidd olsa da, amma bir şey üzərində onlar cəm olunurlar. O da ki, əsl müsəlman şəri, müsəlman topluluğunu sevməmək, onlara ikrah hissi, onlara qarşı buğz etmək və onlar, bu da ondan irəli gəlir ki, onları cahil topluluq kimi görmələrinə görədir. Yəni, əsl müsəlman topluluğunu bu dəstələr, hizbilər, bu qruplar
bu partiyalan əsil müsəlman topluluğunu cahil kimi görürlər. Və bir sözlə daha dəqiq desək, şeyx deyir ki, daha dəqiq desək, hizbi dəstələrin görüşləri hamısı belədir, deyir. Və belə də, və bu da onların etiqad etdikləridir, deyir. Və buna da etiqad edirlər, deyir. Sonra şeyx deyir, bu hizbi cəmaatlarına, bu hizbi topluluqlarına, bu hizbi dəstələrinə İxvanul Müslimin, müsəlman qardaşları cəmaatını misal çəkmək olar. O cəmaati təbliğ və təbliğ və dəvət cəmaatını misal çəkmək olar. Və həmçinin deyir, və hizbu təhrir və buna deyir, təkfirçi cəmaatları, o cəmaatlar ki, o dəstələr ki, onların əsası təkfir üzərində qurulub. Bunları və buna bənzər başqa-başqa qruplaşmaları, topluluqları, dəstələri misal çəkmək olar, deyir şeyx. Sonra şeyx sözünə davam edərək deyir ki, çox təəssüflər olsun, deyir, bu günümüzdə, deyir, elə insanlar var ki, deyir, onlar sələfiliyi də, deyir, sələfiləri də o biri dəstələr kimi bir dəstə və ya partiya kimi qələmə vermək istəyirlər. Və sələfiliyin belə olması üçün can atan, səy göstərən, deyir, insanlar vardır, deyir, şeyx deyir. Və şeyx buyurur ki, və həqiqətən bizlər, yəni sələfilər, belə şeylərdən, belə oyunlardan və belə şeylərin şərrindən Allaha sığınırıq. Və deyir, belə şeyləri edən insanların da şərrindən, deyir, biz deyir, həmçinin Allaha sığınırıq. Şeyx sonra deyir ki, Şeyxülislam İbn Teymiyyə rahimehullahın Məcmu'ul Fetava 11. cild 514. səhifədə zikr etdiyi bir sözünü gətirir ki, deyir ki, sünnəyə və ona tabiçiliyə qarşı çıxaraq, buna yaxşı diqqət edin müsəlman, möhtərəm müsəlmanlar, Şeyx İbn Teymiyyə rahimehullah deyir ki, sünnəyə və ona tabiçiliyə qarşı çıxaraq, cəmaata xuruc edərək, bidətçi və təfriqəçi dəstələrin, bidət və təfriqəçi dəstələrin, müsəlmanları parçalayanların yoluna qoşularaq, onlara nisbət olmaq qadağan olunmuş bir şeydir, deyir. Qadağan olunubdur, deyir bu. Və bu qəbul edilməzdir, deyir. Əksinə, onu edən, kim özünü belə təfriqəçi, bidətçi, belə sünnəyə və tabiçiliyə qarşı çıxanlara nisbət edərsə, o insan günah daşıyır, deyir. Və əgər belə edərsə, bu əməli ilə Allahın və Rəsulunun sallallahu aleyhi və səlləmin itaətindən çıxmış olur, deyir. Allah qorusun. Sonra şeyh deyir ki, Vallahu subhanahu ve teala səmmənə fi kitabihil muslimin. Allah subhanahu teala deyir, bizi öz kitabında deyir, müsəlman olaraq, müsəlmanlar olaraq adlandırmışdır. Və İmam Əhməd rahiməhullahın müsnədində Peyğəmbər sallallahu aleyhi və səlləmdən sabit olan səhih bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Mən dəə dəvəl cəhiliyyə fəhvə cüfəu cəhənnəm. Kim cahiliyyə çağırışı və ya cahiliyyə dəvətinə çağırarsa, o cəhənnəm cəmaatındandır. Bir kişi dedi, qalə racul, ya Rasulallah, ey Allahın Rəsulü, və insamə və sallə, əgər bu cahiliyyə çağırışına, dəvətinə çağıran, namaz qılıb, oruç tutan olsa belə, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, nəm, bəli, və insamə və sallə. Oruç tutub, namaz qılan olsa belə. Və ləkin,
تسموا باسم الله الذي سماكم عباد الله المسلمين المؤمنين. Ancaq deyir özünüzü Allah-u Teala'nın da deyir sizi və qullarını adlandırmış olduğu müsəlman və mümin adları ilə özünüzü adlandırın. Və bu ad İslam adı, müsəlman adı İslamın əvvəllərində müsəlmanların adlandırıldıqları adlar idi, möhtərəm müsəlmanlar. Çünki onlar o vaxtı özlərini müsəlman və ya mömindən başqa bir şeyə nisbət etmirdilər. Peyğəmbər sallallahu aleyhi və səlləmin yanındaydılar. Peyğəmbər sallallahu aleyhi və səlləmə Allahu subhanahu tealənin vəhy etmiş olduğu kimi müsəlman və ya mömin adları ilə özlərini adlandırırdılar. Çünki bundan başqa ləqəblərlə adlanmağa, ləqəblənməyə ehtiyaclar yox idi. Sonra şeyh sözünə davam edir ki, fələmmə ətətil bidə, o vaxt ki bidətlər peyda oldu, vəntəşəratil əhvə, fikirlər və bidətlər çoxalıb yayılmağa başladı, vəbtəədə kullu sahibi bidətin anil İslam, və hər bir bidət sahibi İslamdan uzaqlaşdılar. İslamdan kənar düşdülər. Ləm yecid sələfuna salih buddən min izhari əlqabihim şəriyyə ləti təməyyəzu bihə əmmən sivəhum minəl mudillin. Sələf salihlərimiz, Allah onlara rəhmət eyləsin, Allah onlardan razı olsun, həmən bidət əhlindən azmışlardan seçilmək üçün şəriətin icazə verdiyi bəzi şəri ləqəblərlə ləqəblənməyi, şəriəti qorumaq üçün özlərinə borc bildilər və bundan başqa da çarələri qalmadı. Və şeyh sonra sözünə davam edir ki, deyir, və özlərini Quran və sünnədə varid olan adlarla adlandırdılar. Buna misal cemaat kimi, el-firqatun naciye, qurtuluş tapan firqə kimi. Necə bu Peyğəmbər sallallahu əleyhi və səlləm hədisində də keçir, səhih hədisdə də keçmişdir. Və həmçinin et-taifatul mansura, qələbə qazanmış, qələbə çalmış bir taifə, bir toplum kimi adlarla özlərini adlandırdılar. Sünnəni tərk etmiş bidət əhlindən fərqli olaraq əməl etmələri vacib olan sünnə ilə özlərini adlandırdılar. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə özlərini nisbət etdilər. Ayşə və özlərini sünnəyə aid olan ləqəblərə nisbət etdilər. Sələflər buna misal sələflər kimi əs-sələf sələflər kimi və həmçinin əhlül hədis hədis əhli kimi əhlül əsər əsər əhli kimi və həmçinin əhlü sünnə vəl cəmaə kimi ləqəbləri özlərinə götürdülər. Sonra şeyh deyir ki, onların, sələflərimizin, Allah onlardan razı olsun, bu adları özlərinə götürməyə məcbur edən nə idi? Nə üçün bu ləqəblərlə onlar ləqəbləndilər, deyir. Şeyh deyir ki, bu adlarla özlərini adlandırmalarının deyir, çoxlu səbəbləri vardır, deyir. Bunların bəzilərini fəzilətli şeyx
Bekir ibn Abdullah Ebu Zeyd rahimehullah deyir, özünün gözəl və əzəmətli kitabında, o kitab ki, firqələrə, dəstələrə və İslam cəmaatlarına özünü nisbət etməyin hökmü adlı kitabında deyir, zikr edib bəyan etmişdir bəzi səbəblərini. Və həmçinin bu səbəblərdən ən başlıcası, əvvəl də qeyd etdiyimiz kimi, bidət əhlinin zühuru, onların çıxması, fikirlərinin və bidətlərinin yayılması idi, möhtərəm müsəlmanlar. Sonra şeyx Abdüssəlam İbn Bəlciz rahiməullah Bəkir Əbu Zeydin kitabından, Bəkir Əbu Zeyd rahiməullahın kitabından bu səbəblərin bəzilərini qeyd edir. Və deyir ki, bunlardan biri bu adlarla adlanmaqdır. Müsəlmanları heç də İslam ümmətindən deyir kənarlaşdırmır. Peyğəmbərlərin peyğəmbərliyin yolu, peyğəmbərlik nübuvvəti deyir olan gündən bu yana bu adlarla adlananlar heç də özlərini İslam ümmətindən uzaqlaşdırmaq, kənarlaşdırmaq demək deyil deyir. Həmçinin səbəblərdən də odur ki deyir, bu adlarla adlanmaq deyir, bütün deyir İslamı əhatə edir. Sonra yenə həmçinin səbəblərdən gətirir ki, deyir və elə bir ləqəblərdir ki, deyir bu ləqəblərdir, onlar səhih sünnədə sabit olmuşdur. Və həmçinin səbəblərdən gətirir ki, şeyx deyir, o vaxt ki zəlalət əhli, bidət əhli meydana çıxdı, əhli sünnənin seçilmiş sələfləri bu ləqəblərlə, yəni sələflərimiz sünnəni qorumaq naminə, sünnəni müdafiə etmək naminə bu ləqəblərlə adlanmağı özlərinə borc bildilər. Allah onlara geniş rəhmət etsin. Və şeyx sonra sözünə davam edir ki, Əbdüssəlam ibn Bəlciz rahimehullah deyir ki, görürük ki, nə vaxt ki deyir, bidət və bidət əhli deyir, zahir oldu, o zaman deyir, haq əhli deyir, özlərini sünnə ilə deyir, seçdilər deyir o bidət əhlindən. Bidət əhlindən özlərini sünnə ilə seçdilər. Və dedilər, nəhnu əhlü sünnə. Bunu nə vaxt dedilər? Dedilər ki, biz əhlü sünnəyik. Bunu o vaxt dedilər ki, o vaxt ki bidət əhli çıxdı, bidət əhli peydə oldu, bidət əhli zuhur elədi. O zaman haq əhli, İslam əhli, şəriətə bağlanan, Quran və sünnəni yaşayan sələflərimiz özlərini dedilər ki, biz əhl-i sünnəyik. Çünki nə üçün dedilər əhl-i sünnə? Ona görə ki, onlar sünnəyə bağlanırdılar. Peyğəmbər səhəm sünnəsi ilə əməl edirdilər. Amma bidət əhli öz havaları ilə dinə yenidən uydurulan, yeni gələn şeyləri özləri üçün din edinirdilər. Bidətlərə uyurdular, yeniliklər gətirirdilər. O yüzdən əhli haq, haq əhli məcbur oldular ki, təzə-təzə bidət əhli zahir olduğu zaman desinlər ki, biz əhl-i sünnəyik. Onu da haqqı qorumaq adına, haqqı, sünnəni müdafiə etmək üçün dedilər ki, nəhnu əhlü sünnə, biz sünnət əhliyik. Sonra o vaxt ki, rəylə, ağılla hökum verilməyə başlandı, kəlam əhli, fəlsəfəçilər meydana çıxdılar, peyda oldular, hədisi inkar edənlər zahir oldular, onda sələflər özlərinə dedilər ki, biz hədis əhliyik. Nəhnu əhlül hədis. Nəhnu əhlül əsər. Biz dedilər ki, hədis əhliyik, biz əsər əhliyik. Bunu nə zaman dedilər? O vaxt ki, bidət əhli başladı ağılları ilə, rəyləri ilə hökum verməyə və fəlsəfəçilər zühur elədi, hədisi inkarçılar peyda oldu. Ha, o zaman əhli haq, haq əhli dedilər ki, biz hədis əhliyik, biz əsər əhliyik. Sonra Şeyx Əbdüssəlam İbn Bəlciz qeyd edir ki, Şeyx Əbubəkr Əbu Zeyd rahiməhullahın onların sələflərimizin bu adlarla adlanmalarının səbəblərindən biri də o idi ki, deyir, bu adlarla adlanmaq onları heç də deyir
təəssüb keşliyə, kiməsə təəssüb keşliyə çağırmır, deyir. Əksinə, bu ləqəblər Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa hər hansısa bir şəxsə, kim olursa olsun, kimliyindən asılı olursa olsun, kim istəyir olsun, təəssüb keşliyi qadağan edir. Demək, bu ləqəblərlə ləqəblənmək, bu adlarla adlanmaq təəssüb keşliyə çağırmır. Əksinə, onun əksi olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə bağlanmağı çağırır. Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa heç kimə təəssüb keşlik etməyi olmaz deyə bizə öyrədir. Və qadağan edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən başqa heç kəsə təəssüb keşlik etmək olmaz. Və həmçinin o səbəblərdən, sələflərimizin bu adlarla adlanmalarının səbəblərindən biri də odur ki, bu adlarla adlanmaq heç də bidətə aparmır. Bidətə aparmır. Bu yeni bir şey deyil. Bu bidətə aparan bir şey deyil. Bu günahlara, haramlara da aparan bir şey deyil, deyir. Bu hər hansı bir şəxsə bağlılığa, şəxsə təəssüb keçliyə də aparmır. Və ya hansısa bir qövmün, hansısa bir taifəyə, hansısa bir məzhəbə bağlılığa təəssüb keçliyə də deyir, aparmır. Və həmçinin o səbəblərdən biri də odur ki, bu adlarla adlananlar dostluğu və düşmənçiliyi ancaq İslam naminə edirlər, İslam üçün edirlər. İslamdan başqa, yəni İslam üçün onların sevmələri də, büğz etmələri də, sevmələri və düşmənçilik etmələri də yalnız İslam'a görədir. İslamdan başqa heç bir şeyə görə onlar ya sevmirlər, ya da büğz, yəni düşmənçilik etmirlər. Sonra şeyx buyurur ki, əgər bütün bu bilinərsə və qəlbdə, köksdə yerini tutarsa, qəlbimizdə qərar olarsa, deyir, onda deyir, İslamda bilinməsi zəruri vacib olan şeylərdən biri də odur ki, deyir, həqiqətən deyir, cəmaat olmadıqca din söhbət, orada deyir, dindən söhbət gedə bilməz. Cəmaatlıq olmadıqca, bir cəmaat, toplum, cəmaat olmadıqca orada dindən söhbət gedə bilməz. Əgər o cəmaatın bir imamı, bir rəhbəri olmadıqca deyir, orada deyir, hər hansı bir cəmaatdan söhbət gedə bilməz. Əgər deyir, eşitmək və itaat olunmasa deyir, orada da rəhbərdən söhbət gedə bilməz. Çünki deyir, rəhbərin haqlarındandır ki, ona onun sözü eşidilsin, dinlənilsin və ona itaat olunsun. Necə ki, bu Ömər radiyallahu anhu, Ömər ibn Xattab radiyallahu anhu deyir ki, bunu Dərimi rahiməhullah sünənində gətirir, özünün sünnəsində gətirir ki, deyir bu Ömər ibn Xattab radiyallahu anhu dedi ki, cəmaat olmadıqca İslam yoxdur, din yoxdur. Əgər bir yerdə cəmaatlıq yoxdursa, cəmaat yoxdursa, orada İslam yoxdur, deyir. Əgər əmirlik o yoxdursa, deyir, rəhbərlik yoxdursa, rəhbər yoxdursa, orada cəmaatdan söhbət gedə bilməz, deyir. Və deyir, itaət yoxdursa, orada rəhbərlikdən söhbət gedə bilməz. Çünki rəhbərin haqlarındandır ki, Allaha asi olmayan işlərdə rəhbərə itaət olunsun. Çünki qayda var ki, lə taətəl məxluq fi məsiyyətil xaliq. Allaha asi olan işlərdə məxluqa tabəçilik yoxdur. Ona itaət yoxdur. Amma Allaha asi olmayan işlərdə rəhbər dinlənilməli, eşidilməli və ona itaət olunmalıdır. Sonra Əbdüssəlam İbn Bəcir Rahiməullah yenə şeyx Əlləmə Bəkr Əbu Zeyd Rahiməhullahın əvvəl də qeyd etdiyimiz kitabından yenə gətirir ki, deyir, şeyx o kitabında deyir, o kitab ki, firqələrə, dəstələrə, İslami topluluqlara, İslami cəmaatlara nisbət olunmağın hökmü kitabında Bəkr Əbu Zeyd Rahiməhullah deyir ki, deyir, bu
Müslüman toplumunun deyir. Müslüman cemaatının şer'i anlayışıdır deyir. Bu Müslüman toplumunun, Müslüman cemaatının şer'i anlayışıdır deyir. Bu onların anlayışıdır. Bu onların düsturudur. Yani onlar cemaat olmalı. Yani Müslümanlar bir cemaat olmalı. Onların emirleri, başlarında rehberleri olmalı ve o rehberlere de kulak asılıp Allah'a asi olmayan işlerde kulak asılıp itaat edilmelidir. Ve o Müslüman topluluğu peygamberlik menhecinde, yani Kur'an ve sünnet üzerinde ve o Müslüman topluluğu da peygamberlik menhecinde, Kur'an ve sünnet üzerinde kardeştiler deyir. Onlar sözü keçen, söz sahibi olan, gücü olan, ayakların yere bərk-bərk basan rəhbərin imamla, rəhbərlə nizam intizamlı olurlar deyir. Sonra şeyh deyir ki, bu da Müslüman cemaatinin deyir birliği üçün ümumi olan bağlılıktı deyir. Müslüman cemaati üçün, Müslüman cemaatinin birliği üçün ümumi olan bağlılıktır deyir. Yani Müslüman cemaatinin bir olması buna bağlıdır. Ve ne kadar ki bu işte sehlenkarlık, emre itaatsizlik olacak ve bir o kadar da deyir, o işte ihtilaf ve karışıklık, anlaşılmazlık deyir, olacaktı deyir. Ve ona göre de eğer bir insan Müslüman, bir insan Müslüman cemaatinden ayrılarsa veya bir toplum, bir deste, bir grup adı ne olursa olsun Müslüman cemaatinden, ehl-i sünne vel cemaatten ayrılarsa, özlerine nese bir deste yaratmak isteyerse, partiya, hizip, ne hizbiçilik, ne bileyim, her hansı bir topluluk yaratmak isteyerse, bu o demektir ki artık bu insan ve bu deste Müslümanları parçalamıştır. Sözün hakiki manasında o İslam'dan, peygamberlik menhecinden kopup ayrı düşmüştür deyir. Bunu Şeyh Bakır Ebu Zeyd rahimehullah firqelere, destelere, İslam toplumlarına, İslam cemaatlerine nispet olunmağın hükmü adlı kitabında zikretmişti. Sonra deyir ki Şeyh Bakır Ebu Zeyd rahimehullah ve Abdüsselam İbni Bercis rahimehullah deyir ki bu topluluklar ki var deyir, bu desteler ki var deyir, hansı ki parçalandılar Müslümanlardan, bunlar deyir, Kur'an ve sünneden uzak olan deyir, esaslar üzerinde deyir, kurulmuştur. Ve deyir, bunların şerleri, bunların zararları, hayırlarından daha çok ve daha azametlidir deyir. Çünkü deyir, o vakit ki deyir, bunlar deyir özlerine bir yol tuttular deyir. Bunlar özlerine bir yol seçtiler deyir. Kur'an ve sünneden deyir üz döndürüp Kur'an ve sünnenin seleflerin başa düşmüş olduğu kimi fehimden uzaklaşıp seleflerin içmiş olduğu bulaklardan içmeden yani özlerine bir yol seçtiler, bir yol edindiler deyir. Bunlara o zaman deyir dehşetli deyir, nagislikler, xeleller, sefler, nöksanlar deyir, üz verdi deyir. Sonra Şeyh Abdüsselam İbni Bacı Ahmetullah deyir ki,
Fəlhədər əlhədər. Diqqətli olun, çəkinin, çəkinin, sakının, sakının. Uzaq durun deyir. Uzaq durun. Min həzihil cəmaətil məşbuhə. Bu şübhə salan, şübhə toxumu əkən, şübhələri yayan deyir cəmaatlardan, deyir həzər edin deyir, onlardan uzaq durun. Sonra Şeyx Rahiməhullah, Əbdüsələm İbn Məlcə Rahiməhullah gənclərə xitab edək deyir ki, Fələ təkunu əyyuhə şəbəb, ey gənclər deyir, ey gənclik topluluğu, ey İslamın gəncləri deyir, siz deyir, belə deyir, zəlalətləri yayan, bidətləri yayan, şübhələri yayan deyir, topluluğun deyir, qurbanları olmayın, onların qurbanı olmayın deyir. Fəvallahi deyir, Allaha and olsun ki deyir. Mə həllət fi bələdin və nəfəsət fihi sumumuha illə sədə fihi təfərruğu vəl ixtiləf. Bunların girdiyidir, bunların şübhə toxumu əkdiyidir. Elə bir dövlət yoxdur ki, deyir, elə bir məkan, elə bir yer yoxdur ki, deyir, orada deyir, insanlar arasında, o yerin əhli arasında, o yerin cəmaatı arasında bir-birlərinə qarşı ixtilaf, buğz və parçalanmaq, deyir, baş verməmiş olsun. Və o dövlətin, həmən dövlətlərin, həmən yerlərin, deyir, övladları, o yerin yerliləri öz aralarında deyir. Düşmənçilik, nifrət baş alıb getmişdir deyir. Əgər deyirsən bütün bu olanlara deyir, dəlil istəyirsənsə deyir, sən deyir, o gün ki deyir, Muhammed ibn Abdülvahhab rahiməhullah və ondan öncəki deyir, sələflərin deyir, halına baxmaqla və bugünkü halımıza baxmaqla deyir, bunu müqayisə edə bilərsən deyir. O vaxt ki, o zaman İnsanlar alimlərin dizinin dibində alimlərdən alardılar, alimlərdən götürərdilər, elm alardılar. Elmi alimlərin dizlərinin dibində oturub onların ağızlarından alardılar. Ortada başqa bir vasitələr olmazdı. Ha? Ya internet, ya televizor, ya radio, ya başqa-başqa vasitələr olmazdı. Bila vasitə, vasitəsiz birbaşa şeyxlarından elm alardılar. Onların dizin dibində oturardılar. Onlardan elm öyrənərdilər. Onlardan sünnəni öyrənərdilər. Onlardan Quranı öyrənərdilər. O vaxtki vəziyyətlə bu indiki halımızı deyir, müqayisə etmək deyir, buna yetərli olar deyir məncə deyir şeyx. Çünki deyir, bu cəmaatlar deyir, bu topluluqlar deyir, gənclərimizi deyir, alimlərdən uzaqlaşdırdılar deyir. Alimlərin məclislərindən uzaqlaşdırdılar deyir. Hansı bu topluluqlar, o mikrob səpən, o zəhərlərini cəmaatın içərisinə yeritən bu topluluqlar, şübhə toxumu əkən bu topluluqlar, bu hizbilər, bu dəstələr deyir, cavanlarımızı ümmətimizin gənclərini deyir, alimlərdən deyir, qopardılar deyir. Alimlərlə onların arasında böyük bir dərə, bir uçurum açdılar deyir ki, alimlərə gedə bilməsinlər, alimlərin yaxınlaşa bilməsinlər, alimlərdən elmi, həqiqi elmi, şəri elmi olduğu kimi ala bilməsinlər, deyir. Çünki, deyir, bizlər, deyir, bundan əvvəlki vaxtlarda, deyir, alimlərimizi, deyir, alimlərimiz haqqında, deyir, gözəl düşüncələrdəydik, gözəl zənlərdəydik. Allaha həmd olsun, Allaha şükürlər olsun deyir. Biz alimlərdən elmimizi alırdıq deyir. Çünki deyir, indiki halımızla o vaxtki halımız, yəni o vaxtki əvvəlki deyir, alimlərdən elmimizi aldığımız halımızla deyir, indiki deyir, bizim alimlərdən uzaq düşmüş bu vəziyyətimiz, alimlərlə bizim aramızda deyir, böyük dərələr açılmış deyir, halımız eyni deyil deyir. O vaxtı deyir, biz deyir, xeyir və hidayət üzərindəydik. Amma indi Allah özü qorusun deyir şeyx. Amma indi isə deyir, bizlər deyir, böyük şübhə və qarışıqlıq içindəyik deyir. Hər bir insan deyir, şək içərisindədir deyir bugünkü gündə. Bu da ki, bu şübhə toxumunun cəmaatın arasında səpən topluluqlara, dəstələrə, hizbilərə görədir. Buna görədir. Çünki deyir, bu cəmaatlar,
bu mikrop yayan, bu virüsleri yayan deyir cemaatlar, bu deyir şüpheleri cemaatin içerisinde gençlerimize deyir səpən deyir bu cemaatlar, bu hizbiler, bu desteler, bu gruplaşmalar, bu toplaşmalar deyir bəzi gənclərimizin əqidələrini də deyir fasid elədilər, ifsad elədilər, bərbad elədilər deyir. Öz batil əqidə və deyir mənhəcləri ilə gəncləri mikroblayıb zəhərlədilər deyir. Və onları dost və düşmənçiliyin özlərinin qoyduqları əsaslara uyğun olmasına qane etdilər deyir. Və onları nəyə qane etdilər? Dostluğun və düşmənçiliyin özlərin qoymuş olduğu qaydalara, əsaslara uyğun olmasını onlara qane etdilər, məcbur elədilər. Və onları iqna elədilər buna, deyir. Və buna şək şübhə də yoxdur ki, deyir. Bütün bu dəstələr, deyir, bu hizbi dəstələr, bu Quran və sünnədən uzaq düşən öz havaları ilə, bidətləri ilə öz havalarını, bidətlərini həyata keçirən bu qruplaşmalar, bu toplamalar deyir, topluluqlar deyir, sonra deyir o gənclərdən, o məğrur, o miskin gənclərdən, o heç nədən xəbərsiz qafil gənclərdən deyir, özlərinin gələcəkdə planlarına deyir, İnqilablarına, özlərinin deyir gələcəkdəki qurmuş olduğu planlarına onları qurban eləyəcəklər deyir. Onları istifadə eləyəcəklər o gəncləri. Və onlara fitnə qapılarını açacaqlar deyir. Fitnəyə salacaqlar deyir onları. Heç də deyir, bu deyir Məkkədə haramda olan hadisə deyir, bizim çoxumuzun deyir, heç də deyir, gözümüzdən yayınmayıbdır deyir. Bu heç də deyir, bizdən uzaq deyil deyir. Ki, Məkkədə haramda baş verən o hadisə ki var idi, o fitnə ki var idi, o deyir, heç də bizdən uzaqda deyil deyir, uzaq qalmayıb. Bunu bir yadımıza salaq deyir. Çünki o toplulumlar, o hizbi dəstələr, o hizbi qruplaşmalar belə gənclərdən istifadə edərək Məkkədə, Kəbədə belə bir hadisəni törətmişdilər. Yenə də Allah subhanahu teala'dan istəyirəm ki, Allah teala hər birimizi eşidib faydalananlardan eləsin. Vallahu teala a'la və a'ləm və sallallahu ala nəbiyyina və səlləm. Beləliklə də biz bugün 7-ci əsası başa vurduq və gələcək dərsimizdə inşallah 8-ci əsası götürəcəyik. Allahu teala a'la və a'ləm və sallallahu ala nəbiyyina və səlləm. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم